Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Kupçalı mənzil harda? Xırdalan şəhərində, mərkəzdə. Paylinkaya yaxın, Günay Şallıq evindən aşağı, bir saylı məktəbə də yaxın. Radnoy 2 otaqlı, bax belə kupçalı mənzil təqdim eləyirəm. 3-cü mərtəbədə yerləşir bu mənzilimiz. 4 mərtəbəli binanın 3-cü mərtəbəsində daş binadır. Yataq otağından başladıq. Çəkilişimizi gördünüz. Bura qonaq otağıdır, hörmətli izləyicilər. Mərkəzdə kupçalı mənzil istəyən gəlsin bu mənzili alsın. Yəni səliqəli mənzildir. Bura giriş hissəsidir. O qapı sanitar qovşağı idi. Bax gördüyünüz bu kuxna mebeli qalacaq, hörmətli izləyicilər. Kuxna mebeli qalacaq, amma əşyalar götürüləcək. Yəni ki, orada stoldur, stuldur, divandır, hamısı götürüləcək. Bura bax giriş hissəsini bir daha göstərək. Bax girişdə sağda şkaf var, o da qalacaq, qiymətə daxildir. Burada sanitar qovşağıdır. Mərkəzdə kupçalı 2 otaqlı mənzil 75 min manata. Gəlin bax.